Rusiyanın yüksək vəzifəli şəxslər üçün istehsal edilən Aurus Senat limuzini nümunələrindən biri Bakı küçələrində görünüb. Unikal.org avtomobilin kimə aid olduğunu müəyyənləşdirib. Fərdi müştərilərə hələ satılmayan 90-02 dövlət qeydiyyat nişanlı avtomobil Rusiyada yaşayan azərbaycanlı milyarder Rəhimov İlham Məmməd Həsən oğluna məxsusdur. Sözü gedən maşın onun adına rəsmiləşdirilib. Qeyd edək ki, Aurus Rusiyada hakimiyyətin yüksək vəzifəli şəxsləri üçün nəzərdə tutulmuş modeldir və Putinin limuzini kimi tanınır. Artıq Rusiya prezidenti vahid nümunədə yığılmış zirehli Aurus Senat limuzini xidməti avtomobilindən istifadə edir.